Bugün için en mühüm mesele vatandaşlar tarafından karantin kaydalarına əməl olunmasıdır ve bilirsiniz ki artık virusun mutasiyası baş verir ve bu hastalık, bu virus getdikçe ağırlaşır. Ülke arasında virusa yoluxanların sayı çoxalır. Səbəb isə maskasız gezen, sosial mesafeni korumayan vatandaşlardır. Təbii ki herkese riayet aid etmək olmaz. Təbii ki bəzilərinə aiddir. Bəzən avtobuslarda, marketlerde, apteklerde, ümumiyyətlə qapalı məkanlarda olarkən maskadan istifadə etmir vətəndaşlar və bilirsiniz ki qapalı alanlarda maskadan istifadə etmək məcburidir. Real vəziyyətlə tanış olacağıq. Hazırda elə yanında olduğumuz avtobuslardan birində girəcəyik və orada öyrən baxacağıq görək hər kəs mi maska taxır yoxsa maska taxmayan vətəndaşlar var. Salam. Maska niyə taxmadınız? Taxmamışdınız. Biz gələndə taxdınız. Siz bilirsiniz ki, maska taxmayaraq insanların nə dərəcədə təhlükəyə atırsınız. Maska taxıram. Siz ümumiyyətlə vətəndaşlar, maska taxmayan vətəndaş gördükdə ona öz etirazınızı bildirirsiniz. Yəni bilirsiniz siz ümumiyyətlə virus nə dərəcədə bir dəhşətli infeksiyadır. Təbii ki, bildiririk, amma o insan öz gigiyenasını, öz virusdan korunmasını istəmirsə, yani məcbur sadəcə durur, gözünüz gördünüzdə xanımdır, necə cavab verməsə, durur, susur, baxır. Ümumiyyətlə, yani, özünüz fikrinizi bildirirsiniz, yəni? Təbii ki. Bəs siz necə? Aydın məsələdir, yəni bu elə bir şeydir ki, hamısının xəbəri var, televiziya, radio hamısı xəbəri verir, düzdür. İnsanlar özləri öz sağlamlıqlarına məşğul olmalıdırlar. Xarici götürsə, orada bunu bıraxıblar, insan, burada dövlət qeydinə qalır insanın. Amma xaricdə, indi adını çəkməyəcəm, konkret dövlətlər var ki, məsuliyyəti vətəndaşların öz boynuna qoyur ki, özü öz sağlamlığını qorumalıdır. Məcburi heç nə yoxdur. Bizimkilər biraz barmaq arası baxırlar da. O da yaxşı şey deyil. Siz tam olaraq riayət edirsinizmi? Bəli. Məsələn, icazəmiz var? Bəli. Metroda da yoxladılar. Varımdım. 2 saatlıq. Çox sağ olun. Bəs siz necə? Siz özünüz ümumiyyətlə maska taxmayan vətəndaşlara qarşı öz etirazınızı bildirirsinizmi? Xeyr. Ya siz bilmirsiniz ki, o təhlükə saçırlar bu dəqiqə. Vətəndaş özü məsuliyyət daşıyır. Yəni, özü hər gün televiziyalarda deyilir bu barədə. Yəni, öz sağlamlığını qorumaq istəyən onsuz da maska taxa bilər. Aydın da, ancaq o maska taxmır, təkcə özünü etmir, axı sizə də bulaşdıra bilər. Ona görə biz özümüz maska taxaraq maksimum qorunmağa çalışırıq. Sağ olun, özünüzü qoruyun. Belə gördüyünüz kimi, vətəndaşların bəziləri ictimai nəqliyyat vasitəsində maskadan istifadə etsə də, lakin bəzi vətəndaşlar maskadan istifadə etmirlər. Təbii ki, maska taxan vətəndaşlar tərəfindən də ictimai qınaq var və onlar fərqindədirlər virusun dəhşətindən və qorxurlar. Bəziləri öz etirazını bildirir, lakin bəziləri isə deyir ki, öz məsuliyyətlərdir. Yenə də hər halda bütün vətəndaşlar ictimai qınaq formalaşdırmalıdırlar və əgər sizin də ətrafınızda maskasız gəzən vətəndaşlar varsa, onlara qarşı mütləq şəkildə mübarizə tədbirləri həyata keçirməlisiniz. Məsələn, hazırda elə dayanacağı göstərmək istəyirəm. Operatoruna xahiş etsin. Demək olar ki, çoxsu baxın gördüyünüz əməkdaşın bəzisi, daha doğrusu vətəndaşın bəzisi maskanı burnundan aşağı şəkildə saxlayır və bu da elə maska taxmamaq kimi bir şeydir. Yəni yarımçıq maskanı taxmaq, ümumiyyətlə maska taxmamaq kimi bir şeydir və vətəndaşlardan biz də öz növbəmizdə xahiş edirik ki, maska taxırıqsa düzgün taxaq və düzgün şəkildə istifadə edək və biz yalnızca sosial məsafəmizi gözləməklə və maska taxmaqla virusa qayıdıb gələ bilərik. Biz mütləq şəkildə qoyulan qaydalara əməl etməliyik, bacardığımız şəkildə çölə çıxmamalıyıq və hər bir vətəndaş da bilməlidir ki, maska taxmayan vətəndaş əgər yanında varsa, o birbaşa virus mənbəyidir və belə insanlardan qaçmaq ümumiyyətlə ona öz etirazımızı bildirməliyik. Bizdən həvəlik bu qədər izləməli qalın, növbəti buraxılışlarda şəhərdəki real vəziyyəti diqqətinizə çatdıracağıq. Sağ olun.